18 yaşım var. İkinci kurs tələbəsiyim. Azərbaycan Dövlət İqtisad Universitetində oxuyuram, informasiya təhlükəsizliyində. Kiber platformada kişi təlimçi kimi fəaliyyət göstərəm. Əlavə olaraq da Bank Respublikada hal-hazırda təcrübəsiyim. Ümumi IT-yə marağım 9-cu sinifdə başladı. Ancaq kiber təhlükəsi ilə artıq universitetə qəbul olandan sonra məşğul olmağa başladım. İlk öncə ondan başlamaq istəyirəm ki, mən universitetdə də kiber platformada artıq dərs oxuyanda universitetdə də bir cür təlimlər keçməyə başlamışdım. Çalışırdım ki, universitet tələbələrini bir qrup kimi yığım və bir community yaradım ki, öz aramızda bir əlaqə quraq. Oradan artıq Linux community-si yarandı bizim universitetdə və hal-hazırda da var. Və beləliklə bir neçə təcrübə keçəndən sonra artıq başladım kiber təhlükəsizlik platformasında kişi təlimçi kimi fəaliyyət göstərməyə. Burada məqsədim təkcə tələbələri öyrətmək deyil, eyni anda da tələbələr mənə suallar verərək mən də özümü geliştirirəm. Apreldə Bakı Gənclər Mərkəzinə gəlməyə başladım 2022-ci ildə və bizə qrup var idi. Qrupda öz aramızda belə kompetisiyalar eləyirdik, quizlər eləyirdik və çalışırdıq ki, bir-birimizə kömək alaq və bu sahədə hər hansı bir nöqtəyə çataq. Mənim məqsədim kiber təhlükəsi kiçik olsa da hər hansı bir dəstək göstərməkdir. Nə qədər olsa ölkənin özünə məxsus sərhədləri var və artıq kiber dünyada da kiber sərhədlər olur. Hal-hazırda bildiyiniz kimi dünyada kiber müharibələr baş verir. Mənim də məqsədim burada bir kiber əsgər olmaqdır. NASA-nın çoxlu sistemləri var, çoxlu saytları var. Həmin sistemlərinin birində axtarış etməyə başladım və funksionallığı yoxlayırdım. Həmin funksionallığı yoxlayanda artıq bir səhvlə rastlaşdım, həmin səhvi analiz elədim və NASA-ya report formasını göndərdim. Bəli, onlar bu reporta cavab verdilər və bildirdilər ki, həmin boşluq NASA tərəfindən analiz olunacaq, düzəldiləcək və 90 gündən sonra artıq paylaşım edə bilərsiniz. Mənim gələcək məqsədim ölkəyə maksimum dərəcədə bir qatqı göstərməkdir və əsas olaraq da məqsədim bu sahə üzrə qabağa getməkdir.